Hər günün saat 20-20'de efirə gedəcək ana xəbər buraxılışının anonslarını təqdim edirik. Türkiyə Soma faciəsinə görə ayağa qalxdı. 19 şəhərdə ixtişaşlar başladı. Erdoğan'ın maşınını təpiklədilər. Azərbaycanda qəbul imtihanında qardaş qardaşın yerinə imtihan verdi. Valideyni müəllim olan qardaşları indi hansı cəza gözləyir? Bir neçə gün əvvəl evində ölü tapılan kişinin qətlə yetirilməsinin təfərrüatları bəlli oldu. Paytaxt avtobuslarında ciblərinizə qənim kəsilən şəxs dırnaqarası sənətinin incəliklərindən danışır. Telefonda qaçıqdı, götürürdüm, sıx vaxtları, selamırdı.